Salam hörmətli kanal izləyicilərimiz. Bu gün Nəmanəmsə məsəlidir qəsəbəsində Hakim Abbasov küçəsində 569 nömrəli marşrut xəttinin üzərində şəxsi tikili 4 dəq torpaq sazının üzərində inşa olunmuş 1, 2, 3-cü mərtəbələr hamısı manat betonla və kolonla tikilidir. Evimiz onu da xatırladımsa, evimiz bir də xatırladım şəxsi tikilidir. Yol asfaltdır, marşrut xəttindən məsafəsi e, maksimal dərəcədə 200 metrədir. Burda gördüyünüz kimi darvaza, bax burdan həyət tamamilə döşənilib, darvaza maşını saxlamaq üçün yeridir. Və əl qapısı da bax orada mövcuddur. Yəni darvazanın üstündə əl qapısı mövcuddur və orada da əlavə olu, əl qapısı var. Birincisi nə bu da həyət həyətan sahəsində mən sizə tanış oldum. Burda da gördüyünüz torpaq sahəsi saxlanılıb. Burada ağac gül əkə bilərsiniz. Burda da saxlanılıb ağac güləkmək üçün və həyətin sol tərəfində də ağac güləkmək üçün saxlanılıb və qıraqları hamısı tamamilə daşlan döşənilib. Burda əlavə olaraq həyətində sanitar qoşağıdır. Düzü remot olunmayıb. Və belə bir sanata qoşa vurma mövcuddur. Evin arxa planında mən sizə görsədim, arxa görünüşdə görsən görsədim sizə bax belə bir görünüşdə də tamamilə fərqli bir dizayndadır. Pəncərələr hamısı da şotqanla təchiz olunub. Bax belə ağla daşla gördüyünüz kimi təchiz olunub. Üstü tarçov qeymusi ilə təchiz olunub. Evin 4 dövrəmə yanına keçməsi olur. Evdə xatırladım ki, nə görsə əşyalar hamısı bizim üçün qalacaq. Burda isə gəlin də həyətinin əlavə olaraq burda sağ tərəfdə kombi otağıdır. O ilə məsləhət danışdım. Bax belə bir kombi otağıdır. Hazır işlək vəziyyətdədir. Onu xatırladım sizə. Və burada sol tərəfində isə əl zəmi kimi və yoxdur ki, yəni mətbəx kimi də saxlaya bilərsən. Yəni alıcının istəyinə asılıdır. Burada da gördüm ki, isti su, ə, qaz və kanaliz xətti çəkilib, hazır vəziyyətdədir. və evin sağ tərəfindən, sol tərəfindən, arxa tərəfində keçmək rahatsız olan keçmək olur, məsafə sağlam. Burada da sağ tərəfdə gördüyünüz ağac güləkimiz əlavə olaraq torpaq saxlanılıb. Evimizin padvola mövcuddur. Burada prosto padvola bağlı olduğuna görə mən sizə göstərə bilməm, yəni burada gördüyünüz kimi o portskalana kimi burada mövcuddur. 2 metrdən çox padvola var, onu da xatırladım sizə. İdə, evimizin bax burdan giriş hissəsində görsədəm, burada tamet daşdır və burada e, yeraltı su çənədir, burada motorudur. Yəni burada 10 tonluq su çənini tikirib, yeraltı saxlanılıb ki, yəni o su çənindən də istifadə etmək olsun və yaxud da istəyə görə bu tametləri burdan evin qarşısına taba, 10 tonluq su çəninin üstünə götürə bilərsiniz. Yəni buranı basen kimi saxlaya bilərsiniz. Yəni alacağın istəyinə asılıdır. Bir də evimizin fasad görünüşünü görsədəm, bax belə bir gözəl bir fasad görünüşündədir. İndi isə evimizin içini mən tanıtdım kanalımıza abunə olmağı videou bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Burada gördüyünüz sağ tərəfdən də əlavə qələ bax belə bir gözəl bir balkonu var. İndi isə evimizin içində tanış edim. Evimiz ümumilikdə 3 mərtəbədən ibarətdir. Bu gördüyünüz yer yuxarı və daha yuxarısı mərtəbələri hamısı manat betonla təsiz olunub. Burada sol tərəfdə bax belə bir gözəl bir garderobdur. Ana yəni, baxı evincdə nə görəsə hamsı qalacaq. Burda paltar asmaq üçün geniş bax belə bir gözəl bir gardırobl verilib. Həqiqətən də gözəl gardırobu da. Evimiz bir də xatırladım, kolonlarla və manat betonla təchiz olunub. Burda da saxt tətili gənd əlavə olaraq. Və burda TV və e, TV və elektrik şamlamamsa bax burda topaçı burda yığılıb, internet şamlamaları kimi. Və evimiz e, 4 dövrəmə kamera müşahidəsi ilə də təchiz olunub. Sağ tərəfdə Bax, belə bir gözəl bir mətbəxdir və yeri xatırladım ki, isti polla təchiz olunub. Bu gördüyünüz bax halajendir, qazdır. Ümumiyyətlə bax nə görürsə bax evin içində televizordur, tv standı, hamısı bax bunlar evimizin içində qalacaq. Kombisi işlək vəziyyətdədir. Xatırladım ki, evimiz 2-ci ep ev kimi istifadə olunub. Bax, belə bir gözəl evdir. 4 dövrəmədə qoşa daşla inşa olunub. Və mebelin üstündəki gördüyünüz mərmərlə təchiz olunub. Ara kəsmə divarlarda hamısı qoşa daşla işlənilib və burada isə birinci mərtəbəsində mətbəx, sanuzel və geniş bax belə bir gözəl və fərqli bir dizaynda qonaq otağıdır. Bu gördüyünüz lüstrələr də hamısı qalacaq, tristentdir. Hamısı qalacaq, şmanerdir. Crestford stullar da bax nə qədər əşya görürsüzsə, bax bunlar hamısı evimizin içində qalacaq. Evimizin girməti sizə hörmətli Kanalizlərimiz 223.000 manat satışa çıxıb. Xüsusilə real alıcılarına endirim olunacaq. Bura da kombi sistemli mürəhhəbətli dir. O boylar da gördüyünüz kimi bahalı boylardır. Elə qonaq otağında 3-4 dənə pəncərə mövcuddur ki, burada evimiz gözəl işıqlıdır. Bax, belə bir gözəl bir dizayn da verilib. Burdan da mən sizə yenə göstədim. Ümumiyyətlə tikinti sahəsi hörmətli Kanalizlərimiz 380 kvadratdır, onu da xatırladım. Sənətlər tam qaydasındadır. Bir başa tərə qaralıq çatbıdır. Pilekan da monatbeton təsis olunub. Yəni bunu pilekan adı ilə bir dənə yəni istifadə edə bilərsiz. Burda isə sol tərəfdə evimizin sanitari qoşalığıdır. Bax belə bir gözəl bir sanitari qoşalığıdır. Hündürlüyü 3 metrdən çoxdur. Asma tavanla təsis olunub. Burda sağ tərəfdə isə sanuzeldir. Bax belə bir gözəl bir sanuzeldir. Burda da yerləri hamısı istıpolla təchiz olunub. Döşəməsi monolit betondan səbayı e, keçmə taxtadır. Plitələr də hamısı monolit betondan təsəssumlu və üstündən e, taxta ilə yığılıb. Aboylar da gördüyünüz kimi bu halı aboylardır, yəni ucuz da aboylardır. Yəni ümmet evimizdə e, ucuzlu bir şeydən istifadə olunub. Bura isə evimizin ikinci mərtəbəsidir. Sol tərəfdə isə üçüncü mərtəbəyə qalxan plitəkandır. İkinci mərtəbəsindən mən sizi tanış edim. İkinci mərtəbəsinin 1 2, 3, 4 dənə yataq otağı var burada mövcuddur. Birinci sağ tərəfdən. Uşaqlar üçün nəzər tutulmuş yataq otağına mən də baxıb belə bir gözəl bir yataq otağıdır. Burdan da pəncərəsi birbaşa yola baxıb, onu xatırladım sizə. Burada kombi sistemli də vəziyyətdə, 4 dövrəmə gördüyünüz kimi qoşa daşla inşə olunub, kolonla inşə olunub, evin düz axırına kimi. Bura isə evimizin balkonudur. Bax, belə bir xudmayə balkon döşüdür burada. Hər mərtəbənin elektrik ayrızları ayrıdır. Bax bu gördüyünüz mebellər də hamsa evimizin içində qalacaq. Ondu xatırladım sizə. Düz üstün divanını götürüblər. Eee divan yerə yatağını götürüblər amma e, özü taxtanın özü qalır. Burada bax belə bir görəndə düşür. Yataq otağıdır və burada da gördüyünüz kimi 3 dənə pəncərə mövcuddur. Evimiz gözəl işıqlıdır. Kondisionerkin burada mövcuddur. Şläh vəziyyətdədir. Bax belə bir gözəl bir yataq otağıdır. İndi isə digər yataq otaqlarına mən siz tanıdım. Koridor da gördüyünüz kimi ikinci mərtəbədə də yetərincə genişdir. 2 metrə ən çoxdur ki, az deyil. Koridor enliyi var. Bura isə ikinci mərtəbədə yerləşən üçüncü yataq otağıdır. Yəni gördüyünüz gözəl dizayn verilib, gözəl zövqlə tikilib evimiz. Bu pəncərələr də bir paşa hamsı öz həyətinə baxır. Burada da 3 dənə pəncərə mövcuddur. Kombi sistem işlək vəziyyətdədir. Bax, belə bir gözəllikdədir. Və 2-ci mərtəbədə yerləşən sonuncu yataq otağına mən sizi tanış edim. Burası sonuncu yataq otağıdır. Burada da yenə yəni, də koridorun başında gördüyünüz kimi gözəl bir twist endi yolaq burda. Burası sonuncu yataq otağıdır. Bax, belə bir gözəllikdədir. Bu pəncərəsi də hamısı birbaşa öz həyətinə baxır. Onu göstərdim. Sabah gördüyünüz kimi bax birbaşa öz həyətinə baxır. Və 2-ci mərtəbədə yerləşən sanozənə məz tanış edim burası 2-ci mərtəbə ilə əla şantuzeldir. Burada duş kabinadır. Yere istıpolman təhsis olunub. Onu da xatırladım sizə. Pedaq adam evimizin qiyməti 223.000 e, manata satışa çıxıb. Sözsüz ki, real alıcılarına endirim olacaq. İndi isə mən sizi 3-cü mərtəbəsi ilə tanış edim. 3-cü mərtəbəsi də mansart tipli yığılıb. Onu da xatırladım sizə. 4 sot torpaq sahəsi üzərində inşa olunub 3 mərtəbə evdir. Ümumiyyətlə 7 otaqdan ibarətdir. Yəni mansarla bir yerdə, yəni 3-cü mərtəbəsi bax belə bir açıq zaldır. Yəni istəyirəm burada gəlin otaqlara bölə bilərsiniz. Yəni hündürlüyü 3 metrdir. Burada da balkonla çıxış var. Onu da görsənəm və birbaşa düz gölünə panoramadı, onu da xatırladım sizə. Bax burdan da görsənir. Birbaşa bax düz gölünə panoramadı. Tam yaşayış olan bir yerdir. Evimiz həqiqətən də möhkəm tikilidir. Evimizin tikintisində hər hansı bir problem yoxdur. Çatı olsun və ya digər problemlər olsun. Düzdür, ikinci e, əlif kimi istifadə olduğuna görə aboylarda e, qalxma ola bilər. Bu real olan bir şeydir. Amma evin tikintisində müəyyən bir cüzlü qələrdə bir nə çat bir şey yoxdur. Bir də xatırladım, evimizin qiyməti 320.000 manata mm. satışa çıxıb. Real alıcılandı. Sözsüz ki, endirmə olunacaq. Ətraflı məlumat üçün zənh yəni, bura bilərsiz. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. İnşallah, evə olmui insanlara Allah Taala belə gözəl evlər qismət etsin.